Hörmətli tələbələr və hörmətli izləyicilər. Bugünkü mühazirənin mövzusu asinxron maşınları haqqında ümumi məlumatlardır. Asinxron maşınları hansı ədəbiyyatlardan istifadə eləmişik? Mən istəyirəm sizə göstərəm. Aha. İstifadə olunan ədəbiyyatların siyahısıdır. Asinxron və sinxron maşınlar demək olar ki, dəyişən cərəyan maşınlarının əsas növləridir. Digər elektrik maşınları kimi asinxron maşınları da, sinxron maşınları da əsasən iki hissədən ibarət olur. Tərpənməyən hissədən statordan, tərpənən hissə rotordan. Rotor statorun içərisində yerləşdirilir. Sinxron və asinxron maşınlar bir-birindən o iş prinsipinə və rotorlarının quruluşuna görə fərqlənirlər. Ancaq bu iki maşının müəyyən ümumi məsələləri var ki, bunlar bir yerdə öyrənilir. Bu məsələlərdən biri onların statorunun quruluşunun hər iki maşında eyni olmasıdır. Stator quruluşunun eyni olması fazaların dolaq məsələləri, stator dolağında elektrik hərəkət qüvvəsinin yaranması, stator dolağında maqnit sahəsinin yaranması, maqnit dövrələrinin hesabatı və s. bunlar hər iki maşında eynidir. Ona görə bunları biz ayrı-ayrılıqda öyrənmirik. Bunları dəyişən cərəyan maşınlarının ümumi məsələlərində bunları öyrənilir. Asinxron maşınları digər maşınlardan fərqləndirici çoxlu cəhətləri var. Asinxron maşınları digər elektrik maşınlarına nisbətən ucuz başa gəlir. Həm də onlar istismarda etibarlı, konstruksiyası sadə, xidməti də çox, asinxron maşınlarına çəkilən xidmət də çox asan olur. Ona görə də asinxron maşınları bütün dünyada ən geniş yayılmış maşınlardır. Demək olar ki, dünyada istehsal olunan elektrik enerjisinin təxminən 50% asinxron maşınlarında istifadə olunur. Asinxron maşınları bugünkü gündə sanayi və kənd təsərrüfatı maşın mexanizminin elektrik intiqalında ən çox tətbiq olunan maşınlardır. Asinxron maşınlarının yaxşı cəhətləri ilə bərabər onların çatışmayan cəhətləri də var. Onların çatışmayan cəhətlərinə biz onların şəbəkədən fırlanan maqnit sahəsi yaratmaq üçün şəbəkədən aldığı reaktiv gücdür. Ona görə asinxron maşınlarının kosinus fisi həmişə güc əmsalı, həmişə vahiddən kiçik olur. Bundan əlavə də asinxron maşınlarının qısa qapanmış rotorlu növlərində onların işə buraxma momenti kiçik olur. Həm də onların tənzimlənməsi məsələləri çox mürəkkəbdir. Asinxron maşınlarının tarixinə biz baxsaq, ilk asinxron maşınları 19-cu əsrin ikinci yarısında yaranmışdı. İlk asinxron maşınlarını yaradanlar Ferraris, İtaliya alimi Ferraris, Yugoslaviya alimi Tesla və Dalivo Dobrovolski olmuşlar. İlk dəfə olaraq Tesla 1988-ci ildə ilk dəfə olaraq Tesla və Ferraris bir-birindən asılı olmayaraq asinxron mühərriklərini yaratmışlar. Bunların yaratdıqları asinxron mühərrikləri də iki fazlı asinxron mühərrikləridir. Bunlar fırlanan maqnit sahəsini
2 fazanın vasitəsilə almışdılar. Bu mühərriklə, bu maşınlar tətbiq sahəsi çox qısa olmuş. Yəni bunlar tezliklə tətbiqdən kənarlaşdırılmışdı. Bundan sonra Dalivo-Dabrovolski 1889-cu ildə ilk dəfə olaraq asinxron maşınlarını 3 fazalı sistemlə işləyən asinxron maşınlarını yaratmışdı. Ondan sonra Dalivo-Dabrovolski qısa qapanmış rotorlu və faza rotorlu asinxron mühərriklərini də Dalivo-Dabrovolski tərəfindən yaradılmışdı. Asinxron maşınları digər elektrik maşınları kimi dönə bilmə xüsusiyyətinə malikdir. Onlar həm generator, həm mühərrik rejimlərində işləyə bilirlər. Generator rejimində hal-hazırda asinxron mühərrikləri çox nadir hallarda tətbiq olunur. Bu da onunla əlaqədardır ki, asinxron generatorların təsirlənməsi və gərginliyin tənzimlənməsi üçün generator rejimində mürəkkəb qurğular tələb olunur. Asinxron maşınlarının iş prinsipi digər elektrik maşınlarının iş prinsipi kimi elektromaqnit induksiya və elektromaqnit qüvvə qanununa əsaslanır. Bu şəkildə asinxron maşınının həm elektriki sxemi, həm də onun elektromaqnit sxemi verilmişdi. Elektromaqnit sxemindən burada görünür, burada bir asinxron maşınının bir, burada onun statırıdır. Bir bayaq dedim ki, asinxron maşınları statırdan, rotordan ibarətdir. Bu bir statırıdır, iki onun statır dolağıdır, dolaqları göstərilib. Üç rotordur, burada da rotorun dolaqları göstərilmişdir. Burada qayda belədir. Demək, statır dolağında, statırda, onun nüvəsində, statırın nüvəsində açılmış yuvalarda əks diametrial olaraq A, X birinci dolaq, sonra B, Y ikinci dolaq, C, Z üçüncü dolaq, bir-birindən müstəviləri bir-birindən 120 dərəcə olaraq yerləşdirilmişdir. Belə eyni zamanda burada hava aralığı vardır rotorla stator arasında. Bu rotorun da dolaqları bax bu şəkildə göstərildiyi kimi yerləşdirilmişdir yuvalarda. Asinxron maşınının sıxaçlarına 3 fazalı cəryan verdikdə bu zaman fırlanan dolaqlardan cəryan keçir. Cəryanların təsiri nəticəsində fırlanan maqnit sahəsi yaranır. Bu fırlanan maqnit sahəsi hər iki hava aralığından keçərək rotor dolağını kəsir. Kəsdikdə hər rotor dolağında elektrik hərəkət qüvvəsi, rotor dolağı qısa qapanmış dələ qəfəsli şəklində qısa qapanmış olduğundan rotor dolağında elektrik hərəkət qüvvəsi induksiyalanır. Elektrik hərəkət qüvvəsi induksiyalandığına görə onun təsirindən rotorun naqillərindən cəryanlar keçir. Bu cəryanlarla, rotorun naqillərindən axan cəryanlarla fırlanan maqnit sahəsinin qarşılıqlı təsirindən fırlandırıcı moment yaranır. Fırlandırıcı moment Fırlandırıcı moment yaranır. Fırlandırıcı moment M bərabərdir. Sim. Maqnit seli vurulsun 2. Kosinus. Psi 2. Burada Sim
mütənasibli əmsalıdır. F maqnit selidir, fırlanan maqnit selinin maksimum maqnit selidir. I2, kosinus fi 2 aktiv rotorun aktiv cəryanıdır. Kosinus psi 2 isə cəryanla elektrik hərəkət qüvvəsi ilə cəryan arasındakı fazalar fərqi bucağıdır. Bu zaman bu momentin təsirindən, burada yaranan momentlərin təsirindən, rotor dolanı naqillərinə təsir edən momentin təsirindən, qüvvələrin təsirindən fırlandırıcı bax bu moment yaranır. Rotor maqnit selinin bu vəziyyətdə istiqamətində başlayır hərəkət eləməyə. Yəni fırlanır. N1 fırlanma sürəti, maqnit sahəsinin fırlanma sürəti 60 F P ilə təyin edilir. Burada F şəbəkənin tezliyidir. Biz bilirik ki, şəbəkənin tezliyi bizdə 50 Hz-dir. P cüt qütblərin sayıdır. Maqnit sahəsinin fırlanma sürətini biz asanlıqla təyin edə bilərik. Əgər maşının cüt qütblər sayı P1 1-dirsə, demək maşının fırlanma sürəti, maqnit sahəsinin fırlanma sürəti 3000 dövr dəqiqədir. Əgər N P 2-dirsə, P 2-yə bərabərdirsə, maşının fırlanma sürəti bərabərdir 1500 dövr dəqiqəyə. Əgər N, P cüt qütblər sayı, əgər P 3-dürsə, maşının fırlanma sürəti, maqnit sahəsinin fırlanma sürəti 1000 dövr dəqiqə olur. Əgər P 4-dürsə, 4-də bərabərdirsə, maşının maqnit selinin fırlanma sürəti 750 olur. Dövr dəq. M1 fırlanma sürətinə çox vaxt maşının sinxron fırlanma sürəti də deyirlər. Burada bu şəkildən göründüyü kimi birinci maşının maqnit seli yaranır. Maqnit seli yaranandan sonra maqnit seli, fırlanan maqnit seli olur. Fırlanan maqnit seli rotoru nə ayırır? Öz arxasınca aparır. Rotorun fırlanma sürəti həmişə statorun maqnit sahəsinin fırlanma sürətindən geri qalır. N2 geri qalır. Bax, bu geri qalma elə asinxron maşınlarının adının da əmələ gəlməsi bununla əlaqədardır. Yəni, bərabər vaxta olmayan deməkdir. Asinxron sözünün, yəni bərabər vaxta olmayan, yəni rotorun fırlanma sürətindən statorun fırlanma sürəti arasında fərq vardır. Bu fərq sürüşmə adlanan bir kəmiyyətlə xarakteristik olur. Sürüşmə bərabərdir. M1 çıxaq N2 M1. Bəzən bunu faizlə də göstərirlər. M1 minus N2 M1 vurulsun 100. Normal rejimdə bu asinxron mühərriklərində sürüşmə olur 0-dan 2-dən 0-dan 7 arasında. Biz bax bu göstərdiyimiz hamısı aiddir mühərrik rejiminə asinxron maşınlarının. Bir də asinxron maşınlarının, bax burada da asinxron maşınlarının elektriki skemi nə qarılmışdı, göstərilmişdi. Burada bax, 3 fazalardır.
Özü də burada stator dolaqları ulduz birləşib. Bax, bu da bunun rotorudur. Burada şəkildə göründüyü kimi mühərrik rejimində moment, yaranan moment fırlanma istiqaməti ilə eyni olur. İkinci halda biz baxacağıq generator rejiminə. Generator rejimi o zaman baş verir ki, asinxron mühərriklərində. Asinxron mühərriklərinə əlavə bir valına, mühərrikin valına mühərrik qoşulur. Onu M1 fırlanma sürətindən artıq sürətlə nağarılır, fırladılır. Yəni burada N2 rotorun fırlanma sürəti böyük olur M1-dən. Bax, bu onun maşın generator rejiminə nağarır, keçir. Baxsın. Generator rejiminə keçir. Generator rejimində maşının fırlanma sürəti, rotorun fırlanma sürəti ilə yaranan moment bir-birinin əksinə yönəlir. Fırladıcıdır momentin də, bax, bu fırladıcı moment, bax, görürsünüz, burada əksinə olur. Bu maşının generator rejimidir. Yəni, bu zaman maşın mexaniki enerjini ilkin mühərrikdən alır, onu elektrik enerjisinə çevirərək şəbəkəyə yolluyor. Sonra bir halda elektromaqnit tormoz rejiminə baxaq. Elektromaqnit tormoz rejimi o zaman baş verir ki, burada da əlavə bir vasitə ilə rotorun fırlanma sürətinin istiqaməti dəyişdirilir. Bu zaman maşın keçir generator elektromaqnit tormoz rejiminə. Elektromaqnit tormoz rejimi geniş tətbiq olunur qaldırıcı kranların elektrik intiqallarında. Elektrik yükünü indirən zaman, bax, bu hadisə baş verir. İş rejimləri, asinxron maşınının müxtəlif iş rejimlərində sürüşmədən dəyişməsindən asılı olaraq iş rejimləri göstərilmişdir. Mühərrik rejimində sürüşmə birdən sıfıra kimi dəyişdirilir. Generator rejimində sürüşmə sıfırdan mənfi sonsuzluğa kimi dəyişir. Elektromaqnit tormoz rejimində isə sürüşmə birdən müsbət sonsuzluğa qədər dəyişir. Burada fikir versəniz, görəsən, mühərrik rejimində demək, bax, bu mühərrik rejimini göstərir. Mühərrik rejimində demək M1 ilə momentin işarələri eynidir. Yəni onlar bir tərəfə fırlanma maqnit selinə tərəf nə olur? Mühərrik rejimində işlədilir. Bax, burada. Burada göstərilir. Görürsünüz, M1, N2, bir də moment. Üçü də bir istiqamətlənir. Bu mühərrik rejimidir. Generator rejimində N2 fırlanma sürəti M1 fırlanma sürətindən böyük olur. Moment isə əksinə istiqamətlənmiş olur. Elektromaqnit tormoz rejimində də M1 ilə N2 bir-birinin əksinə fırlanır. Yəni rotor statorun ağarılır, əksinə fırlandırılır. Moment də burada əsas fırlanma sürətinin əksinə yönəlir. Burada isə biz qısa qapanmış rotorlu asinxron mühərrikinin ümumi görünüşü verilmişdi. Burada birinci, bax, bu asinxron mühərrikinin gövdəsidir. 2. Statorun maqnit keçiricisidir. 3. Rotorun maqnit keçiricisidir. 4. Dələ qəfəsli rotor dolağıdır. 5. Stator dolağıdır. 6. Rotorun ventilyasiya kürəkləridir. Bax, burada göstərilir. 7 yastıq qalxanlarıdır, 8 ventilyatorun örtüyü, 9 isə ventilyator, bax, burada yerləşdirilmişdir. Rotorların quruluşuna görə dedik ki,
Bura geldi. Bu yaxşı zərər yoxdur. Rotorun arının quruluşuna görə asinxron maşınları iki cür, iki modifikasiyada hazırlanır. Qısa qapanmış rotorlu, bir də faza rotorlu. Bundan qabaqki söhbətlərdə, bundan qabaqki dedik ki, qısa qapanmış rotorlu maşınların əsas nedostatkalarından, çatışmayan cəhətlərindən biri onların işə buraxma momentinin aşağı olması, onların fırlanma sürətinin tənzimlənməsinin çətin olmasıdır. Ona görə də faz rotorlu asinxron mühərrikləri konstruksiya olunub. Faz rotorlu asinxron mühərriklərində bu nedostatkalar demək olar ki, aradan götürülüb. Faz rotorlu asinxron mühərriklərinin demək işə buraxma momenti lazımı səviyyədədir. Onların fırlanma sürətinin tənzimlənməsi lazımı qaydada aparılır. Bu ən çox faz rotorlu maşınlar tətbiq olunur ağac imal edən dəzgahlarda, dəyirmanlarda və s. Ona görə ki, dəyirmanlarda müxtəlif materiallar üydülür. Bu zaman hər bir materialı özünün fiziki, mexaniki xassəsinə uyğun olaraq fırlanma surəti ilə fırlatmaq lazımdır. Yaxud da ki, ağac imal edən maşınların, demək olar ki, müxtəlif olar bərkliyə malik olur. Onların hamısını eyni sürətlə nağarmaq olmaz, emal etmək olmaz. Ona görə bax, bu mühərriklərdən, faza rotorlu mühərriklərdən geniş istifadə olunur. Bax, bu faza rotorlu mühərrikin skemidir, bu da bax, onun elektriki skemidir bunlar. İndi isə biz asinxron mühərriklərin xüsusi iş rejimlərinə baxaq. Asinxron mühərrikləri əsasən iki xüsusi iş rejimində məğayrır, işləyir. Birinci faza regulyator rejimində, faz tənzimləyici rejimində, ikinci induksion regulyator rejimində. Bax, burada şəkildə göründüyü kimi rotorun, faza rotorlu maşının rotorunun dolağı ilə asinxron maşının eyni adlı dolaqları bir müstəvi belə yerləşdirilib. Burada A, A ilə, B, Z, Z ilə, B, B ilə, C, C ilə, yəni bax, belə bu qaydada yerləşdiriləndə burada eyni fazalar altındadır bunlar hamısı. Əgər biz hər hansı bir vasitə ilə yox, qurtvari peridaç ilə biz onu müəyyən qədər döndərsək bu vəziyyətdən, bu vəziyyətdə elektrik hərəkət qüvvələri ikisi də eyni idi, həm bu vəziyyətə çıxartdırsaq, döndərsək, bu zaman birinci olaraq bax, bu dolaqda yaranır elektrik hərəkət qüvvəsi, sonra bunda ikincidə. Bu birinci dolaqda yaranan Y2 elektrik hərəkət qüvvəsi Y1 elektrik hərəkət qüvvəsindən alfa bucağı qədər bax fərqlənir. Bax, bu Y2 bərabərdir. Bu alfa plus minus ola bilər. Yəni bu sola da, sağa da biz bunun yerini dəyişdirə bilərik. Bu maşınlardan, belə rejimdə işləyən maşınlardan əsasən asinxron maşınları sınaq eləyərkən onların mühafizə onların ölçü cihazlarının və digər avtomatika sistemində istifadə olunan düzləndiricilərin xətalarını kompensasiya etmək üçün bax, bu qurğulardan kompensasiya etmək üçün xətalarını bu qurğulardan istifadə edirlər. Onun da elektrik skemi budur. Burada stator ulduz üç bucaq bağlanıb. Bu isə ulduz bağlanıb. Yəni burdan göründüyü kimi bu da
şəbəkəyə lazım olan yerə qoşulur. Bunu biz yerini belə dəyişdirməklə nağayırıq, bucağı dəyişdiririk. Sonra bir də faz regulyator kimi istifadə edirlər. Rotor tormozlaşmış kontakt halqalı asinxron mühərriklərindən. Burada göründüyü kimi bunlar ardıcıl birləşdirilir. Dolaqlar belə bu qaydada birləşdirilir. Sonra burada da müəyyən qurtvari peridaça ilə nağayırıq. Biz rotoru müəyyən vəziyyətlərdə dəyişdiririk yerini. O zaman buradan göründüyü kimi çıxışda gərginlik nağayırır, çıxışda gərginlik dəyişir. Burada minimum bax bu haldadır, maksimum da bax bunun yuxarı 180 dərəcə olan halındadır. Demək bunlardan da laboratoriyalarda, laborator işlərinin aparılmasında və s. işlənilir, avtotransformator kimi işlədilir. Bütün bunlar danışıq da qatışdırdı bütün hər şeyi. Bicid, bicid. Bana bunlar lazım deyil. Çeşidi də. Yox, bunun ardıcıllıq var idi. Bunu istədim, görürsən, bütün pozulub. Müəyyən şeylərdən qavağa gəldim, çıxdım. Bətər eləyək. Dayandır, görüm. Bunları keçdim indicə, dedim. İndi bilsən, hansını keçməliyəm. Bax, bax bunları. Demək, maşının, bax, bunları qavaq keçməliydim. İndi nətər edim? Demək, statorun, biz bir deyirik ki, stator hansı hissələrdən ibarətdir? Stator ibarətdir gövdədən, statorun tərkibinə daxildir gövdə, magnet keçiricisi, gövdə magnet keçiricisi statorun tərkibinə daxildir. Bax, burada gövdənin bax, bu quruluşudur. Gövdə elektromagnet polad vərəqlərdən yığılır. Polad vərəqlərdən qalınlığı 0,3, 0,5 mm polad vərəqlərdən yığılır. Bax, aman o gövdənin nüvəsinin içərisində belə o dolaqları yerləşdirmək üçün yuvalar açılır. Bax, bu açıq yuvalardır, yarım açıqdır, trapez şəkillidir, oval şəkilli, bax, bu yuvalarda yerləşdirilir. Sonra indi ay, ay. Rotor isə bayaq dediyim kimi dələ qəfəsli bir də faza rotorlu hazırlanır. Bu bizim dələ qəfəsli rotorun quruluşudur. Rotor bax bu dələ qəfəsinin bax bu rotor çubuqları kənar nöqtələrdən ayrılır. Halqalarla, xüsusi halqalara birləşdirilir. Rotor alüminiumdan yaxud da ki misdən hazırlanır. Bu da onun yuvalarıdır. Rotorda yuvalar dairəvi şəkildə ola bilər. Rotorda yuvalar butulka şəkildə ola bilər. Rotorda yuvalar dərin yuvalı rotorlar ola bilər. İki qəfəsəli rotorlar, yuvalar ola bilər. Bu yuvalarda rotorun dolaqları yerləşdirilir. O yox. İndi